Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Azərbaycan Prezidenti İlham Əliyev Ankara şəhərində Rəcəb Tayyip Erdoğanın and içmə mərasimində Ermənistanın baş naziri Nikol Paşinyanla ayaqüstü söhbət edib. Bizim nöqtə media xəbər verir ki, bununla bağlı fotolar Türk mətbuatında yer alıb. Türkiyənin TRT kanalı isə qısa söhbətin detallarını açıqlayıb. Belə ki, Azərbaycan və Ermənistan liderləri iki tərəfli münasibətlərin normallaşdırılması məsələlərini müzakirə ediblər və gələn həftə yeni görüş keçirmək niyyətində olduqlarını bildiriblər.